tarixində hər şey kitablarda idi. Allah yer üzündə olan bütün mövcudatda öz sirlərini yazıb. Sadəcə olaraq bunları oxumaq və bilmək, dərk etmək insan gücündədir. İnsan bu gücü yalnız və yalnız kitabların vasitəsilə tapırdı. Kitablar isə öbür tərəfi yaşadı. gilo salar palma ağaçları papirus pergament kodekslərində bir çox yüz illiklər davutsuz buzaqsız kitab dənizi yaradıldı. Ştablar yandırıldı, aparıldı. Bəşər tarixində nə qədər möhtəşəm kitabxanalar mövcud olub və məhv olub. İskəndəriyyə kitabxanasında milyonlarla kitab var idi. Əhmənilərin, Sasanilərin kitabxanaları necə məhv oldu? Atillanın tarixi hara yazıldı? Kitablar əsasən dövlətlərin arxivində saxlanıldığı üçün qalıb hökmədarlar onları təlan edib yandırırdılar. Daha çox kahinlər kitabəhliyidilər. Kahinlər kitabların yalnız onlar üçün göndərildiyini söyləyirdilər. Onlar üçün yazıldığını söyləyirdilər. Kitablardan istifadə də onlara məxsus idi. Mənbələr göstərir ki, Dünyanın demək olar ki bütün regionlarında, ən zəman da Yaxın və Orta Şərqdə e, iqtidaı dövrlərdə yazı ancaq kübar şeykin, kübar zümrələrin səlahiyyətində olmuş, yazıdan yalnız ayrı-ayrı şəxslər, əyanlar istifadə etmişlər. Maraqlıdır ki, İslam dininin zühur eliyəndən sonra yazıda bir demokratikləşdirmə seçilir və bu demokratikləşdirmə tək İslam dünyasını yox, çox maraqlıdır ki, hansa bir ilahi qüvvənin təsiri ilə bütün yer üzünü bürüyür. Yəni yazıya geniş xalq qrupları qoşulmağa başlayırlar. Yer üzünün xilas kitabı quran artıq bütün kitabların birincisi və sonuncusu oldu. Bəşər tarixi şifrələnmiş böyük sözlə yazıldı. Artıq hər bir insanın oxuya biləcəyi bir ilahi kitab göndərilmişdi. Bu kitabda mövcudatda olan və olmayan, əqlin çata biləcəyi və çata bilməyəcəyi bütün qatların cavabı var idi. Bu kitab kamil insan, kamil dövlət, insan cəmiyyətinin mənəviyyat qanunları üzərində yarada biləcəyi son modelin ilahi istəy təzahürü idi. Kahinlər bu kitabla barışa bilmədilər. Ştab onların nəzarətindən çıxmışdı. Artıq bütün insanların anlaya biləcəkləri, öz ağıl və duyğularına görə oxuya biləcəkləri bir kitab, onların qorxu və iddia ilə yaratdıqları dünyaya qarşı idi. İslam dini ilə yeni bir sivilizasiya başlandı. Peyğəmbərin vəfatından sonra dörd xəlifə Əbu Bəkir, Osman, Ömər və Əli qarşıdırması, hansı yolu seçməliyik? Qılınc ya qələm? İslam tarixini sual qarşısında qoydu. Üç xəlifə qılınc hakimiyyətini seçdi. Həzrət Əli isə qələmi. İkincişafı ilə böyüyən İslamı Leyzanbərim birbaşa varisləri Qələm iç inşafın təbliğə yolunda şəhid edildi. İslam qılıncın yarada biləcəyi konturlara dızdıqca, Qələm sakitcə öz işini görürdü. 10-cu əsrdə Buxarada Samanelərin Savan el-Hikmət Hikmət Xəzinəsi adlı bir kitabxanası var idi. İbn Sina Əmirin şəxsi həkimi olaraq bu kitabxanaya izin aldı və beləliklə ömrünün Bir neçə ilni bu kitabxanada keçirdildikdən sonra İbn Sina ömrünün sonuna qədər 400-ə yaxın kitab yazdı. Samaniaların kitabxanası isə İbn Sinanın oradakı fəaliyyətindən sonra məmmalı şəkildə yandırıldı. İmam Gəzəli, Nizami, İbn Sina, Şeyxsəfi qılıç və qələmin vəhdətini yaratmaq missiyası sanki Türk millətinə verilmişdi. Bu vəhdəti yarada biləcək xalq yalnız türk ola bilərdi. İslamdan sonra cahillər tarixin inkişafından kənarda qaldıqlarını dərk edib, gizlinliklərdə yalançı tarix kitablarını yazmaqda idilər. Bu kitablar onların dünəninin, bu gününün, sabahının yalan, şərd dolu istirabları idi. Onlar ümid edirdilər ki, zaman gələcək, onların bu yalanlarından yeni tarixlər yaranacaq. Məğan anlamında bəlkə də buna nail ola bildilər. Türk gömmüsü isə mədəniyyət yaradırdı. Əmir Teymur, İldırım bəyə, Səidəkh Qoyunlu, Qaraqoyunlu və nəhayət Şah İsmail və Sultan Səlim. Türk Cahangirləri İslamın təməl başlanğıcından jücəran qılınc və qələm qarşıdurmasına addiya bilmədilər. Şəfəvi Türkləri və Osmanlı Türkləri kamil insan, kamil dövlət problemini həll edə bilmədilər. Bu dövrdə Şah İsmailin göstərişi ilə Təbrizdə Böyük kitabxananın qurulması və Ərdəbildə Şirsəfi məqbrəsindəki kitabxananın genişləndirilməsi Azərbaycanda Azərbaycanın mədəni həyatında mühüm bir əhəyyətə yolaşdı. Həmçinin Şah İsmailin göstərişi ilə Şənbiqazandakı 14-cü əsrin əvvəllərində fəaliyyət göstərmiş olan Rəsadxananın bərpası üçün göstəriş verilməsi məhz bu dövrdə Mədəni dirçəlişə təkan verən amillər sırasındaydı. Təbrizdə eyni zamanda Şeyxsəfi məqburəsində fəaliyyət göstərən kitabxanaya nəyin ki Azərbaycan və qonşu ölkələrdən, həcmin yaxın və orta şərqin əksər ölkələrindən toplanmış əlyazman nüskələri və onlara xüsusi rəhbərlik etmək üçün hətta Şah İsmailin vaxtilə Xorasan döyüşündən sonra Heratda onun yanına gəlmiş olan Kəmaləddin Behsadın məs buraya rəhbər təyin edilməsi bu kitabxananın daha da inkişafına təkan verən amillərdən idi. Çay İsmayıl ötənlərdən gələn səsləri kodlaşdırıb muğam, memarlıq, xalça, miniatür və poeziyanın qapılarında bağladı. Sir qapısı bağlandı. Yalnız dekorativ sənətə çevrildi bu sənətlər. Bəs bu sirləri bağlamaq nə idi? Çay İsmayıl niyə bu qapıların bağlanmasına rəvac verdi? Saldıran döyüşündən sonra gerçək dünyada uduzan şah Patinin açarını da şifrələdi. Kamil insan, kamil dövlətin gerçəkləşməsi modeli həyata keçməmişdi. İmam Hüseyn müsibətini yenidən təkrarlamaqla 700 illik tarixi bir daha sınayıb, tarixin səhifələrində ötürücü missiyası ilə barışdı. Xətaı imzası sadəcə məmmalarla qaldı. Tarix labirintlərində azdı. Yeni bir sivilizasiyanın axarını hədəf seçdi. Bu sivilizasiya ağlan hökmranlığında yalnız və yalnız kapitalın gücünə inanırdı. Sultan Səlimin topları artıq əlin gücünə sөykənən qılıncı dəmir parçasına çevirmişdi. Xətaı tarixin yaddaşında gizlətdiyi dünyasını Türkün Sabah kitabına, Savaş kitabına yaratdığı sənət məktəblərinin dili ilə söylətdi. Bu dili anlamaq üçün qəzəl, miniatür, xalça, memarlıq, muğam beşliyinin vəhdətinin mahiyyətini anlamaq lazımdır.